Bilasuvarın iki qazisi və bir çönülüsü. Bugünkü gündə də ziyaretimiz devam edir. Xosiyev Müşvi, şəhidimiz, qəhrəmanımız, anamızı təbrikinə gəlmişik. 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibətilə. 8 Martınız mübarək. Sizin anasına baş çəkək. Allah kömək olsun, vallahi Allah sizə ailələrdən biri. Bizim borcumuzdur ki, gələk sizləri yad eləyək, sizlərə baş çəkək. Allah can sağlığı versin sizə də. Necəsiz, səhətiniz necədir? Yenə də şükür dolanır burada. Allah kömək olsun. Mən gözəl anam, sən bugünkü gündə bir oğul itiribsənsə, min oğul qazanımsan, onu yadında saxla. Əgər Xosiyev Müşvih tək sənin oğlun idisə, bugünkü gündə biz də sənin övladın oq. Yəni bugünkü gün 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə iki qazimiz, bir biləsuar könüllü, yəni Azərbaycanımız adından, könüllüləri adından, biz öz təşkilatçılar deyirik, ha, dövlət tərəfindən deyirik, özümüzdən könüllülər üç. Biləsuarda, yəni şəhidin ilində, dəfninə, nə bilim, ad gündə, hamısına özümüz könüllü gələnlər üç. Bugünkü gündə də. Adət ənənəmizə görə bugünkü gündə sizin kimi gözəl anaların qarşısına çıxıb və sənin qarşında baş əyirik, qazilər də özümüz də baş əyirik, səni 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibətilə təbrik edirik. Bugünkü gündə şəhidimizin də ruhu şad olsun ki, anamızı gəldik, bugünkü gündə də yaddan çıxartmazıq. Onun ruhu bizləndir, özü də burada olmasa, ruhu bizləndir. Allah cəm şəhidlərimizi rəhmət eləsin, Allah qazilərimizə şəfa versin, Allah Azərbaycanımızı bundan da güzül eləsin. Fəxr edirik ana sizinlə. Allah sənin canını sağ eləsin. Əmimizə də bizim adımızdan salam deyərsən. Allah köməyiniz olsun. Bizə icazə versən də yaxın gedək. Biz başqa şəhid evlərinə də gedəcək. Yəni bir güldə olsa ona imkanımız çatırdı. Ən azından sənin ocağı gəlib səni ziyarət eləmək. Allah köməyiniz olsun.